Hər kəsə salam. Bu gün sizə Fabelikin 3-cü kataloqundan olan sifarişləri təqdim eləyəcəm, qızlar. 3-cü kataloquma vaxt tapıb yerləşdirə bilmədim videosunu. Belə görünürdü. Amma həfsə var olsun ki, vaxt tapıb sizinlə bölüşə bilmədim, qızlar. Ə, əslində bu gündə sualıcılar videosu çəkəcəydim yenə. Fabelik sifarişlər gəldi onda bu gün çəkim yerləşdirim ki, çünki sabah kataloğun, bu kataloğun sonuncu günüdür qızlar. Ona görə bəlkə dedim ki, məsəl fikr olar. Deməli başlayacağam birinci Vet Aventur ətrindən. İki ətir sifariş etdikdə endirimlə götürmək olur. Yaxşı endirimlər var idi düzdür? Bu da böyük olanıdır. 19 mart necənsə qəpiyə gəldi. 2 ədəd nəsə götürəndə qızlar mənim ən çox sevdiyim ətirlərdən biridir, kişilərlərlə biridir. Ümumiyyətlə sizə deyərdim ki, bu ətri heç bir ətrə dəyişmərəm. Qoxusu çox gözəldir, qalıcıdır. Yəni mənim mənim fikrimcən qaldıdı. Yəni biri var, ətri vurasan, boğulasan, amma 3 gün qala üstündə. Biri də var, zöv qalasan ətrin qoxusundan və bir gün qala, məsbəs eləyir. Onsuz da ikinci gün yenə işə gedəndə, harasa çıxanda ətrini yeniləyirsən. Qızlar, buun ətri izah eləyə bilməyəm. Təravətli, dəniz akkordlu, ədviyəsiz, nə bilim, insanı ə, rahatsız edəcək heç bir şilef yoxdur tərkibində. O qədər sevirəm bu ətri ki, yəni ə, üzdə iki ətirlərini vurmağı sevmirəm mən üstümə. Yəni qadın ətrindən bir şilif, iki ətri qoxusu gəldi də mən onu vurmuram. E, kanalı izləyən xanımlarımız bilirlər çünki elə qadın ətirlərimiz var ki, məsələn, e, Fabelik də var, Valchi, Valkiria göstərəcəyəm indi sizə. Bunun hansısa bir şilefi e, ki ətrinə oxşarlığı var və mən bunu vura bilmirəm. Bunu uşaqlarımın üstünə vururam. Ee, sevmirəm, yəni kişi ə, ətirlərinin şleflərini, amma bunu mən üstümə vururam. Həqiqətən çox gözəldir. Çox sevirəm bu ətri və qoxlamağı belə mənə zövq verir. Bu kataloqda çox qəşəng endirim var. Yəni bir gününüz qalır, bir sabahı bazar günü işləyəcək. Əgər sizə lazımdırsa, yoldaşınıza hədiyyə alacaqsınızsa, məncə əsl vaxtıdır. <laughs> Sonuncu gününüzdür, istifadə edin. Sonra kataloqdan hər 15 manatlıq sifariş yerləşdirdiydə bir ətri, hər 15 manatlıq sifarişə bir ətri səflərimizə 9 manata əldə eləmək olurdu 30 millil ətirlərdi. Bu ətirlərin ə, qablaşdırılması hamısı eynidir 30 millil ətirlərin. Qadın üçün olanlardan danışıram. Ə, hamısı eynidir. Çünki şirkət ə, flakonun dizaynına pul ayırmır, amma qoxu həmin qoxudu, həmin ətirdi. Sadəcə ə qablaşdırılması ucuz olduğundan ətirdə ucuzdur. Məsələn, Renata'nın ə, 50 ml ətri 30 manat kataloq qiyməti ilə elə il olur 60 manata da olur. Amma belə ə, 30 ml-si 9 manat kataloq qiyməti ilə şirkətin ən üstün cəhətlərindən biri odur ki, ə, reklama pul ayırmır, amma məhsulu belə reklam eləyir. Yəni məncə çox sərfəli bir şeydir. Çox istəyərdim ki, bütün şirkətlər belə bir düşüncəyə sahib olsunlar. Şüşə bizim e, lazımсыз olan bir əşyamızdır. Yəni bunu ha fiqurnu elə, ha gözəl elə. Mən şüşəyə e, qiymət verənlərdən deyiləm, yəni bildiyim qədər də çox xanım şüşəyə qiymət vermir. Sadəcə e, ətir, həmin ətirdir və ucuz qiymətə götürmək olur. Nəsə çox danışdım, yəqin ki, fikrimi başa düşdüz. E, bu da Renata'nın e, 30 ml-dir. Renata sizə deyim ki, çox qalıcı ətirdir, şileyflidir, dəhşət şileyfli bir ətirdir. Yəni hər dəqiqə açılır və e, qoxunu hiss edirsiniz. Başqa-başqa güllər, çiçəklər, e, ədviyyəli qoxudur. Sadəcə tünddür və mən gündəlik istifadə edə bilmərəm. Yəni harasa gedəndə ə bir necə deyim, axşam harasa gedəndə, toyə gedəndə ə, yəni gündəlik istifadə olunmayan ətirlərdəndir. Amma qaldıcılığı da yaxşıdır. Sonram gördüyünüz bu üçünü təqdim edim böyülərdən Don Faberlikin məhsulları. Çox sevdiyim qabyma məhsulum, ə, kömürlü olan qabyma vasitəsidir bu. Çoxtandır endirimdə gəlmirdi. Bu qatal da vardı, götürdüm sonra piltə və sobalar üçün yağ təmizləyici vasitə. Bunun tərifə ehtiyacı yoxdur zaten. Azərbaycan xanımlarının 90%nin tanıdığı bir məhsuldur. Sonra bu da vannaya məxsus məhsuldur. Bu e, yenilənib qızlar. Bundan əvvəlki həqiqətən təsirsiz bir məhsul idi sadəcə mən istifadə eləməmişəm. Yəni istifadə olunan bir məhsuldur deyə sizə e, məlumat vermək istədim. Yeniləndəndən sonra xanımlarımızın ən çox sevdiyi məhsullardan biri olub. E, Marsa svejəsi yazılıb. Yəni ki, gözəl qoxusu var. Mənim deyil deyə açmayacam. Xanımın sifarişidir. İnansız ətri qoxuladım, burnumda qoxusu qaldı. Vurmamşam, çox gözəldi. Sonra iki e, ləkə çıxardı götürəndə endirdim götürmə olurdu. Biri 3 manata gəlir, səhv eləmirəmsə. E, Qiymətlər çoxsu yadımda deyil, qızlar. Ona görə demirəm. E, ona görə ikisini götürdüm. Bu mənim ən çox sevdiyim və evimdə paraşokdan çox istifadə olunan bir məhsuldur. Təsəvvür edin ki, evdə iki uşağınız varsa, e, bu sizin ən gözəl məhsulunuz ola bilər ləkələri çox qəşəng çıxarır. Bununla tanış olandan sonra ləkə çıxarıcı başqa məhsul götürmürəm artıq, çünki bu mənə bəs eləyir. Bir də bunun karandaşı var məndə. E, Sprey çıxartmadığı ləkələri karandaş çıxarır. Deməli, ruscqa ləkəsi, nəbələb yemək ləkəsi elə olur ki, məsələn, yeməyin yağlı yemə ləkəsi qalırdı onu heç bir ləkə çıxarıcı çıxartmırdı. Amma bu vurursuz 5 dəqiqədən sonra atını yulsun, soyuq suda belə gözəl çıxardır ləkəni. Faberlicin Baby seriyası çörpə üçün sifariş olunub və bu məhsul qızlar outletdən götürmüşəm, ağzı bağlıdır. Mən dedim ağzı açuq zət gələcək. Çünki inanılmaz bu 7 manat 50 qəpiyədi. Səfərlərimizə Qatarda 1 manat 50 qəpiyə götürmüşəm outletdən. Bilmirəm niyə bu qədər endirməsi almışdılar. Deməli, intim gigiyenası üçün hidrofilni masla, hidrofil yağı belə İsrailli hidrofilni masla məndə bildiyiniz kimi Novegen var üz üçün və mən o məhsulu çox sevirəm. Alfine firmasından. Bu da Faberlicin Lunika firmasından. Amma ə, intim gigiyenası üçün qidrofilin masla çox maraqlıdır. O boyda qiymətlə niyə 1 manat 20 ə, 1 manat 50 qəpiyə düşmüşdü. Mən də götürdüm. Vegan məhsuldur bu arada. Ə, 120 ml-dir. Bilmirəm indi qalıb outletdə ya yox. Yəni kiməsə maraqlı olar götürmək. Ə, Məncə axtarın, bir mətləli qəpi heç kəsə heç kəsə heç nə vermir. E, Faberlicin bu işi də gözəldir ki, hə, bir də srokhuna da baxın, belə sroxu çıxmış məhsuldur deyə. Bir dəqiqə. Yoxdur da, hələ 4 ayda vaxtına var çıxma vaxtına, yəni 4 ay. Yaxşıdır məncə. Hə, Faberlicin e, outletə yox, bir də sırova çıxmış məhsullara endirim olur. Outlet də var təbii ki. Bir də sırova çıxan məhsullara endirimi olur ki, məsələn 12 manata, 30 manata, 20 manata olan məhsul düşür 1 manat 50 qəpiyə, 3 manata, 2 manata. Belə yəni çox xırda, cüzi bir məbləğə düşür. 2-3 ayda istifadə müddəti onunsu, yəni onsuz da bir məhsulu uzun 2-3 ay istifadə edirik o ə, məsləhətçilərin ən gözəl ə, necə deyim ə, şansıdır ki, özü götürsün, istifadə eləsin ki, insanlar da məsləhət görə bilsin. Yəni heç bir firmada belə jest yoxdur məsləhətçilərə. Faberlikə halal olsun bu ə, ən gözəl cəhətlərindən biridir. Bu qədər qızlar və 4-cü katlıq səbah inşallah sual-cavab videosunu hazırlayacam. Artıq suallarım hazırdır. Göstərəcəm indi sizə. Ə, bir neçə tamamlama işlərim qalıb. Baxın nə qədər suallar var burada. Burada yer qalıb çünki sualların yarısını yazmamışam. Çox böyük suallardır və sabah inşallah bunun videosunu çəkəcəm. 1-ci gündə yəqin ki Faberlicin kataloqunun videosunu çəkəcəm sizə flaxtoymasını basmağı unutmayaq hələlik